Salam əziz müəllimlər və şagirdlər. Bugün sizlərlə birlikdə qardaş Türkiyədə və Yaponiyada baş verən zəlzələləri müqayisə edəcəyik. Əvvəlcə bunu nəzərimizə çatdıraq ki, Yaponiyada tikilən binaların və ya yaşayış evlərinin alt hissəsinə xüsusi qurğu yerləşdirilir. Bu qurğu vasitəsilə zəlzələ zamanı Yaponiyadakı binalar və ya evlər yıxılmır. İndi isə bunu kiçik bir təcrübə ilə nəzərdən keçirək. Buna əsasən də görürük ki, Yaponiyada binaların və evlərin alt hissəsinə qoyulan xüsusi qurğu zəlzələ zamanı bina ilə sürtünmə qüvvəsi arasındakı əlaqəni kəsir. İzlədiyiniz üçün təşəkkürlər.